Sən getmirsən onun puluna, evinə. İndi deyirsən, yaşda məndən böyükdür. Mən də deyirəm, o yaşda böyüyü əvvəlcə görmürdün. Sizə lazım olan şeyə cavab verirsiniz. Sizə lazım olmayan şeyə cavab vermirsiniz. Burada heç kimə cavab verməyəcək. Heç kim bizə inanmırsa, bizə heç kim sual verməsin. Heç kimə də cavab vermirik. Biz burada. Mən sizdən başqa başqalarına da bir mesaj göndərirəm. Mən sizdən başqa sizə deyil. Bu söhbət gəlmişik biz Xoşbəxt xanımın yanına. Mənə baxın. Mənə baxın xanım. Olmayacaqsa Allah. Mən vermişəm sualı sənə. Bu qədər. Sualı sənə mən vermişəm. Xoşqədəm xanım verməyin. Mən vermişəm. Bura gələndə, mən burada olanda mən nə varsa onu danışacağım. Ərə gedəndə başqalarına da mesaj göndərirəm ki, ay bala, ərə gedəndə vara dövlətə baxıb getməyin. Yanımdaydın, sən mənim, yanımdaydın. Elə, yanımdaydın, sən mənim. Mən indi görürəm ki, elə ailəni sən dağıtmışam. Mən dağıtmışam. Sən dağıtmışam. Mən dağıtmışam. Mən onu görürəm. Qoy bunu bütün aləm bilsin, el bilsin. Kim bilir bilsin, heç kimdən qorumuram. Mən dağıtmışam, anası olaraq mən dağıtmışam. Hiss eləyirəm onu. Çünki qızımı döyür, işgəncə verir. Heç bir ana bunu qəbul eləməz, eləmirəm. İstəmirəm, istəmirəm, xoş gedəm xalım. İstəmirəm, barışmağını istəmirəm. Biz məcbur edə bilmərik, siz anasınız, qərar sizindir. Mən zülüm çəkmişəm, uşaq saxlamışam, əziyyət çəkmişəm. Bu günə qədər, indi də nəvəmin əziyyətini çəkirəm. Qəbul eləyə bilmərəm ki, kimsə mənim uşağımı aparsın, işgəncə versin. İstəmirəm, mənim başa düşürəm. Onda bu etirafı bəyək sizə sual verənlər eləyərdik. Etirafımızı biz məcbur eləyəsidir. Biz də başqalarına bir mesaj göndəririk ki... Aydın, indi gəlin, biz artıq bu məsələ bitdi. Ana icazə vermir. Ana vermir, də? Ana icazə vermir, də? İndi mən məcbur edəsidir eləm. Xoş gedəm, xabim, sual verdi yaxı. Ki, onun nəyindən narazısıdır. Kızımı döyüb, işgəncə verir, onu deyərdi də. Elə demir, mi? Dekabrdan sonra əvvəlində heç o axtarılsaydı, parka gev yatmazdı. Göstərmir. Mikrofona danışın. Xanım, siz canlı.